Salam, Kanal 3-ün efirində Bumerangın növbəti buraxılışını izləyirsiniz. Azərbaycan siyasi tarixinin bəzi sillərinin açılması ilə, yeni ittiham və etirafları ilə bol olan həftənin qısa media xülasəsi ilə qarşınızdayıq. İlk mövzumuz Talk Time Velişin qonağı olan Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevlə bağlıdır. Velişdə müxtəlif suallara ətraflı cavab verən Əli Əliyev 2005-ci ildə Azərbaycan Milli İstiqlal Partiyasının daxilindəki narazılıqlardan və partiyanın ikiyə bölünmə səbəblərindən danışdı. Bizim o vaxt partiyadan ayrılmağımızın bu şəxsi zəmində heç bir nədəni olmayıb, heç bir altyapısı olmayıb. O vaxtı partiyanın ayrılmasının səbəbi əvvəlki partiyanın daxilində hegemonluq istəyindən doğub və ən vacib isə 2005-ci il parlament seçkilərinin nəticələrinə görə partiya iki yerə bölünüb. O tərəfdə qalan insanlar seçkinin saxtalaşdırılmasında partiyanın iştirakını məqbul sayıblar, onun əvəzində mükafat almanı düzgün hesab ediblər. Biz isə, yəni Vətəndaş və İnkişaf Partiyasının yaradıcıları, qurucuları və Azərbaycanın dövlət müstəqilliyini əldə olunması üçün əvvəldən, yəni 80-lərdən fəaliyyət göstərən heyət hesab etmişik ki, bizim təmsil olunduğumuz təşkilatın ölkədə qanunverici hakimiyyətin, yəni o vaxt parlament seçkiləri keçirilirdi, onun nəticələrinin saxtalaşdırılmasına iştirak üçün mənəvi haqqımız yoxdur və biz buna qarşı direniş nümayiş etdirdik, o vaxt o məsələdə iştirak etmiş şəxsləri və bütövlükdə heyəti ifşa etdik, o vaxt mətbuat konferansı keçirtdik və dedik ki, o 30 noyabr 2005-ci il tarixdə gecə MSK-də hansı hadisələr baş verib, hansı mükafatın qarşılığında bu işlər görülüb və biz məsafələnərək parlamentin qanunsuz yoluna ələ keçirilməsində iştirakçı olmadığımızı rəsmən bəyan etdik. Əli Əliyev Milli Məclisə və prezidentliyə namizədliyi təsdiq olunan müxalifətçilərin nəyinsə müqabilində namizədliyinin təsdiq olunduğunu iddia edir. O, həm də əsl müxalifətin kimlər olduğunu təsbit etməyin yolunu da açıqladı. Birincisi, baxmaq lazımdır ki, müxalifət məfhumu adına kim uyğun gəlir. Bu günlər Azərbaycanda nominal müxalifət olub. Əslində, hakimiyyətin maraqlarına xidmət edən siyasi təşkilatlar var. Bizim istədiyimiz odur ki, prezidentin fəaliyyətini, bu bir qırmızı xəttdir. Bizim bu qeyri-rəsmi olaraq bilirik ki, pul verilən, şərait yaradılan, bəslənilən müxalifətə prezidenti tənqid eləmək, o ilə bir neçə nəfər də var ki, onların da tənqid olması qırmızı xəttdir. Tənqid eləmək qalan kimləri istən döşə getsin kimi bir tapşırıq alırlar. Ona görə də kimin müxalifət olub olmadığını müəyyən eləmək istəyirsə, bu testi tətbiq edin, o adamların davranışına diqqət yetirin. Ondan biləcəyiz ki, bu adamlar müxalifətdirlər həqiqi, yoxsa müxalifət deyillər. Mühacirətdə olan fəallara edilən təzyiqlərdən söhbət açan partiya sədri dırnaqarası söyüş siyasətinin hardan gəldiyini də izah elədi. Ölkəsindən, ailəsindən, vətənindən, yaxınlarından uzaq düşmüş insanların prinsipial mübarizə aparması başa düşüləndir. Çünki Azərbaycanda xeyli sayıda insan bu illər ərzində, xüsusən 2003-cü ildən bu yana, ölkədən miqrasiya etmək zorunda qalıb, onların ailələrinə qarşı stalinizmin tətbiq edildiyi, stalinizm dövründə tətbiq edilən metodikalar istifadə edilir, onların ailə üzvlərinin imtinası tələb olunur, onların ailə üzvləri, yaxınları, hətta ana, bacı, qardaş, valideynlər, digər kateqoriyadan olan tərəfləri onlara qarşı çıxarılır və bu yol verilməz davranış tərzində ki, hansı ki hakimiyyətdən gəlir. Amma bir məsələni də qeyd edeyim ki, bu söyüş siyasətinin müəllifi Azərbaycan iqtidarıdır. Müxtəlif verilişlərlə, kuklalar vasitəsilə, prezident seçkilərində müxtəlif adamların ailələr haqqında mənfi sözlü dizdirməklə, təlxeyləri televiziyaya çıxarıb insanları təhqir eləməklə bu Yeni Azərbaycan Partiyası bu davranış tərzini bünövrəsinə qoyub. Azərbaycanda yeni bir siyasi dövrün başlandığını deyən Əli müəllim şəhid ailələrinə verilməli olan qan pulu ilə Sofiya adlı robota xərclənən vəsaiti müqayisə elədi. İndi bir anlığa düşünün, Azərbaycanda bu Sofiyanın gətirilməsi və neçə gün Azərbaycanda saxlanması faydalı idi Azərbaycan üçün günü 5-10-5 milyona, hansısa bir PR kampaniyanın səbəbindən, yoxsa ki Azərbaycanda şəhidlərin pulunun verilməsi daha aktual idi. Azərbaycan səhiyyəsində pulun ayrılması da daha aktual idi. İnsanların təqaüdünün yüksəldilməsi aktual idi. Bu günlər gənclərimiz təhsil haqqını ödəyə bilmədiyinə görə universitetləri tərk edirlər, təhsildən imtina edirlər.
Bu insanlara təhsil haqqı vermək aktual idi, yoxsa bu robotun dəmirin bura gətirilməsi maraqlı idi? Sokarın fəaliyyətinə toxunan VIP sədri idarəçilik sistemində olan problemlərdən də danışdı. Sokarın 6 milyard borcu var. Sokar kimi yeganə təşkilatımız ölkə neft ölkəsidir. Bunun ən əsas təşkilatı borcla yaşayır. Azərbaycan büdcəsində sümürməklə mövcuddur. Bu nə olan şeydir? Belə çıxır ki, Azərbaycanda baş nazir 82, 83 yaşında, 84 yaşında qoca bir imkanlarını itirmiş adam ola bilər vəzifədə. Amma 65 yaşında həkim xəstəyə, təcrübəli adam xəstəyə qulluq eləyə bilməz. Kiçik bir auditoriyaya rəhbərlik eləyə bilməz. Harda yazılır bu qanunlar? Hardan fikirləşilir, tapılır bu idarəçilik üslubları? Oradan tapılır ki, bu Azərbaycan iqtidarı özünü Azərbaycan xalqından tamam fərqli sayır. Azərbaycanla Rusiya arasında silah ticarətindən beynəlxalq bankda baş verənlər barədə də fikrini dilə gətirən Əli Əliyev, məmurların vəzifədə olduğu dövrdə yol verdiyi talana qəsdən göz yumulduğunu dedi. Baxın, bu 2.9 milyard haqqında açıqlama verilən zaman məlum olur ki, Rosabaron Servis, yəni Rusiyanın silah alverçisi, ən böyük silah alverçisi, həmin o hesaba, Yaqub Əliyevovun oğlunun hesabına 1 milyarddan artıq vəsait qaytarıb. Görün, artıq belə məlum olur ki, Azərbaycan hökumətində Azərbaycan silahı ilə bağlı. Düşmənlə mübarizə aparan, müharibə aparan bir dövlətin silah alış-satışında da problemlər yaşanır. Azərbaycanda Maliyyə Nazirinin rəhbər olduğu dövlət bankından, beynəlxalq bankından 20 milyard dollar 78 qəpik olanda pul oğurlandı. Hardadır bu pulun hesabatı? Cahangir Acıyev içəridədir. Məhkəməsində deyir ki, niyə milyardlar haqqında mənə sual vermirlər? Özü deyir, niyə sual vermirlər? 80 milyon manat cəmi ona inkriminasiya olundu. 40 neçə milyon, 10-80 milyonunu ödədi. Hanı qalan milyardlar? Hanı onun hesabatlığı? Yəni, bu ölkə o hala gətirilib ki, milyardlarla ölkədən pul oğurlanılır, hamı susur. Hamı gözünü bilməzliyə vurur. Və vəzifədən çıxarılan, istənilən məmurun ayağından tutub silkələsən, deyir, Rüfət Aslanov bunların mətbuatının qəhrəmanıdır. Bilmir, düz Rüfət Aslanov vəzifədə olanda Fransada torpaq alır. Bilmir, düz öz adına çaxır buraxır. Bilmir, düz günü 4000 funt sterlingə mehmanxanada qalır. Nə oldu? Vəzifədən çıxarılandan sonra, üz-üzə ağlandan sonra yad üzə düşdü. Və yaxud da üz-üzə ağlamayan nə qədər məmur bu qədər vəsait xərcləyir. Keçək növbəti mövzumuza. Ayaz Mütəllibov. Qaynar Qazan layihəsinin qonağı olan Azərbaycanın ilk prezidenti Ayaz Mütəllibov jurnalist Əvəz Zeynalının suallarını cavablandırıb. 3 saatdan artıq davam edən söhbət zamanı eks-prezident çoxsaylı sualları cavablandırıb, bəzi məsələlər haqda ilk dəfə və çox maraqlı açıqlamalar verib və bəzi sirli məqamlara da toxunub. Əvəz bəyin, siz özünüzü Heydər Əliyevin kadrı sayırsızmı sualına maraqlı cavab verən Ayaz Mütəllibov söhbət əsnasında bir çox xatirələrini də bölüşüb. Sizi Heydər Əliyevin kadrı hesab eləmək olar? Bəli. Mən Heydər Əliyev həmişə rəqbətlə münasibət bəsləmişəm. Açığı, mənim həyatımda Heydər Əliyev çox mühüm bir rol oynayıb. O mənə etibar eləyib, vəzifələrə təyin edib. Mən isə çalışmışam doğrudan onun etibarını. Qarakənd faciəsi ilə bağlı danışan eks-prezident Çingiz Mustafayevlə aralarında olan söhbətdən və onun ölümü ilə bağlı sirli məqamlardan danışıb. 20 noyabrda baş verənlərin arxasında kimlər duruldu? Çingiz Mustafayev bu faciə ilə bağlı məlumatla malik olduğundan mı arada götürüldü? Belə yazıb ona görə oxuyuram, əlini qoysun, vicdanına cavab versin. Çingiz Mustafayevin ölümünlə bu məsələnin bir bağlılığı var idi mi? Sizcə? Güman edirəm ki, var idi. Var idi. Niyə belə deyilsiniz? Öldürdülər mi? Arxadan vurdular, öldürdülər. Başqa yox. Elmdar Əliyev soruşur. 20 noyabr. Bu sualı. Mən Çingiz Mustafayevı şəxsən özüm qadağan etmişəm. Getməyə ora. Getməyə harası. Amma məncə siz vertolyotu siz ayırmışsınız axı. Mən ayırmışam. Patrikeyev var idi, komandan Qafqaz bölgəsində.
ona zəng elədim, mənə Çingiz zəng elədi. Qarabağdan deyir ki, biz vertolyot olsa yaxşı olar, müxbirlər yığışıblar orada, biz gedə bilmirik. Mən zəng elədim Patrikeyevi, xahiş elədim, vertolyot ayrıldı. Bu vertolyota Çingiz özü və bir kişi, müxbirlər, xaricdən də kimsə var idi. Sonra Çingizlə mən ikinci dəfə görüşmüşəm, burada istifamı verəndən sonra. İstifa verəndən sonra? Bən görüşdüm. Çingiz gəldi yanıma, bağa, hökumət bağına. Danışdı gördüyünü. Mən dedim, sən mənə nəsə deyirsən, ancaq mən sənə heç nə deməyəcəm, bircə tapışırdım var, ailəm var, uşaqlarım var, bunu düşün. Getmə ona. Getmə. Bu mənə qayıtdı ki, mən heç nə eləməzlər, mən kasetin arayınanı saxlamışam Moskvada bir kampanya, hansısa bir idarədə. Dedim, mən sənə dedim. Azman, Çingizlə nə dedik ki, dediniz, getmə. Mən deyirsən, amma mən də sənə deyirəm ki, getmə. Deməli, sizə çox önəmli şeylər deyib. Bəli. İndi demək olmaz mı, 30 il keçib aradan? Yox. O qədər önəmli idi mi? No, gündəmdə olan məsələlərə aid. Onsuz da orada-burada söhbətlər var, mən həqiqət istəyirəm. Amma Çingizin sizə nə dediyini deməz. Dedi, mən məhtəl qaldım. Bir sözlə. Özümüzünkülər mi eləmişdi o öz göz? Onu mu deyirdi Çingiz? Heç kimə deməyəcəz. Mövzunu davam etdirən Ayaz bəy, Hacı Əbdülün vertolyotun vurulma əmrinin məhz Tamerlan Qarayev tərəfindən verilməsi haqqında iddiaları barədə danışdı. Mənim əlimdə bunu sübut edəcək heç bir sənəd yoxdur desə də, Hacı Əbdülün boş-boş danışan adam olmadığını dilə gətirərək nəyəsə eyham vurdu. Vertolyotu kim vurmuşdu? Bu son vaxtlar Hacı Əbdül bu sizin köhnə silahdaşınız, sizi müdafiə edən Hacı Əbdül bir müsahibə verdi və o müsahibə də ölkədə həqiqətən bomba təsiri yaradı. Düzdür, çox vermişdi müsahibəni, amma bizdə biraz təsiri başqa cür oldu və bütün Avropada, Azərbaycanda hər yerdə bu məsələ müzakirə olundu. Hacı Əbdül deyir ki, məsələ təyyarə Tamerlan Qarayevin əmri ilə. Elə söz-söhbətlər gəzirdi. Vurulub. Mənə də hətta, məndən də soruşublar Tamerlan Qarayev haqqında. Mən cavab olaraq deyirəm ki, mən belə bir sənədim yoxdur ki, deyəm. Bəli, mən Tamerlan Qarayevi günahkar hesab edirəm. Onun əli, qolu nəyi var, amma deyə bilmərəm. Azman, özünüz nə düşünürsünüz? Özünüz nə düşünürsünüz? Elə ola bilərmi? İnanırsınız mı ki, elə ola bilər? Təbii ki, sənət yoxdur. Heç kimin əlində sənət yoxdur. Heç, tutaq ki, Hacı Əbdüldə də sənət yoxdur. Ona məsələn, Hacı Əbdül deyir ki, mən inanıram ki, onu Tamerlan Qarayev tapışaraq verir. O, rəhmətə gedən Ala Yaqub ki var. Bəli, Yaqub Rızayev. Evet, Yaqub Rızayev. Ona istinad olunur da, o işin içində idi. O məlumatı Hacı Əbdülə verən o Ala Yaqub. O idi. Mənim heç xəbərim yox idi onunla. Bu, mənə çatdırsa idi Yaqub Rızayev, mən də sözümü deyə bilərdim. Neysə, ancaq Hacı ciddi adamdır. Boş-boşuna danışaqdır. Hacı Əbdül. Hacı. Qardaşlar cəmiyyəti ilə bağlı suala cavab verən Ayaz Mütəllibov, Rəhim Qazyevin və Etibar Məmmədovun Lefortovo həbsxanasından azad olunmasındakı rolundan danışdı.
qardaşlığı deyim sizə də, qardaşlığı cəmiyyəti, ağa. Bir gün ağa bir nəfər də tarix atdı bir adam. O tarix atdı bir adamız. Sonra həbsxanada öldü deyilsin. Həbsxanada öldü. Gəldilər mənim yanıma bir xahişlə. Həbsdə olan Moskvada, Lefortovada Rəhim Qazi və Etibar Məmmədovu azad etdim. Kömək axtarırlar məndən. Həmin ağa, ağa. Ağa. Biz deyir, ağa deyir. Babkovla danışmışıq. Babkov da Kruçkovun birinci müavini, KGB-nin sədrinin birinci müavini, komissiyanı idarə edən, Azərbaycanda istintaq komissiyasını şey, idarə edən adam o idi. Bir incə bir söz var, onu da deyəcəm sizə, əlaqədar. Dedim, sən xara, Babkov xara, ağa. Xardan da yemişsin, gedib, onu çıxmışam. Deyir, ya, gedmişəm. Deyim, düz deyirsən, düz deyirəm. Bu, spes telefon var, veçəl. Götürdüm. Deyirəm, səydin iti mənə, Babkovum. Telefon dəstəyini Babkov götürdü. Deyirəm, o, takidə, takidə, lüdi, kvam, prikadili, sprozbəm. Da, da məsələsini o idarədə elə belə demirlər. O hara, bu, bunlar hara. Bir uyğun gəlmir də bir-birinə. Bu sözdən sonra mən başa düşdüm ki, burada nə isə dolaşıq məsələlər var. Onda mən qərarı yadım Rəhim Qazivi və Etibar Məhmədovi türmədən çıxarmaq qərarı aldım. Amma mən indi mənə başqa bir şey gəlir. Yəni, onlara bir təhlükə mi hiss elədiniz? Hər şey ola bilərdi. Onları orada öldürən bilərdilər. Bu, mən bunu demək istəmirəm, ancaq... Amma çoxlar axıq bir şeydir, bəli. Daşaltı əməliyyatındakı uğursuzluğun səbəbi haqqında suala Ayaz bəy səbəbin içimizdəki xainlərin olduğunu dedi. O zamanlar Milli Şuranın yaradılma təklifinin ona Araz Əlizadə tərəfindən təklif olunduğunu deyən eks-prezident Xalq Cəbhəsinin ünvanına da sərt ittihamlar səsləndirdi. Mən onu bilirəm ki, Daşaltı əməliyyatı təhribat yolu ilə ermənilərə onların tədbiri ermənilərə sərf elədi. Sərf eləmədi. Bildilər ermənilərə. Ha, ermənilərə xəbər tutdular, xəbər verdilər bizimkilər. Mənə belə danışıb. O problem də var idi, eləmi? Bizdə planlar çizilirdi, erməni içimizdə xainlər olub. Belə. Azərbaycanı heç kim məqlub eləyə bilməzdi, əgər içəridə satqınlar olmasaydı. İnanın mənə, iş qabiliyyətini itirmişdilər. Bunlar eşidən yox idi. Bakıda toy bayramı eləyən qüvvələr var idi. Müxalifət, həmçin dediyimiz müxalifət var idi. Bakını, yanvar hadisələrinin ərəfəsində Bakını idarə eləyən biz deyildik. Biz deyildik. Yəni, hakimiyyət deyildi. Kim idi? Avtobusları, Xalq Cəbhəsi. Xalq Cəbhəsi. Amma siz Milli Müdafiə Şurası yaratmadınız mı, Ayaz Bəy? Milli Müdafiə Şurası, mən yaratdım, sonra gördük ki, yox. Nemət, Rəhəm, Etibar Məmmədov. Araz Əlizadənin təklifi idi. Araz Əlizadə. Hə, təklifi də başına dəyirsin. Niyə elə? Xocalı faciəsinə toxunan və bu faciədə özünü günahkar saymayan Ayaz Mütəllibov Azərbaycanın 20% torpaqlarının itirilməsində səbəbi Rus ordularının çıxarılmasında, səbəbkarın isə demokratik qüvvələr olduğunu dedi və əlavə etdi ki, Qarabağ bizə qaytarılacaqdır. Sabit Zülfüqarlı soruşur ki, Ayaz bəy özünü Xocalı hadisəsinin günahkarı hesab edir. Yox.
Əvvəlcə vaxt kəşfiyyat... gələr, günahkarlar aşkara çıxar. Vaxt gələr. Bunlar üçün mən deyirəm. Çünki bunlar inanmayan adamlar da az deyirlər. Necə yəni belə çıxır ki, mən Xocalı xadisələri mən törətmişəm. Yox, sizin məlumatınız olma baxımında. Mənim əleyhimə olan tədbir idi. Elə həmin Xocalı hadisəsinin nəticəsində də siz hakimiyyətdən getdiniz da. Deməli, həm də plan olmadı. Mən oturdum, bir gün düşündüm. Dedim, öz-özümə sual verdim ki, sən indi nə qoyub, nə axtarırsan? Bunlar qan-qan danışır. Sənin nə imkanın, nə canın var ki, bu işlərin öhdəsindən, bu çəpkidə kimsə baltanı qaldırdı mənim boynumun üstündə. Baş tutmasa, mən bu ərəfədə çıxardım binadan. Halis verdim bir tane. Çıxardım bir çox oldu, mənə dəyməzdi. Ancaq sonra hansı təhribat eləyəcəkdilər. Çünki birinci, deməli, baş tutmadı birinci provokasiya, təhribat. Deməli, ikinci variant. İkinci variant daha dəhşatdır biz neyisə çıxardı buraya. Çıxa bilərdi oradan. Ona görə mən dedim, bu mənim meydanımdır. Qoşunlarının Azərbaycandan rədd olunmalı bizim demokratik qüvvələrin işidir. Parlament Ali Sovetdə qərar qəbul oldu. O qərara əsasən yabancı ölkələrin qoşunları Azərbaycanda qala bilməz. Yanlış mı deyirsiniz? Hı? Bu qərar yanlış idi mi deyirsiniz? Yox. Ya, yanlış. Yəni Rus ordusunun Azərbaycanda çıxarılması yanlış. Yanlış, çünkü biz Qarabağı idarə edə bilmirdi. Qarabağda bizim gücümüz yox idi. Bircə Qarabağı biz komendatura Dağlı Qarabağda yaratmışdıq komendaturanı. Onların hesabına biz hərbçiləri dolandırırdıq. Dolandıranda yerdi işlədirdik. Onları çıxartmaqda nə utduq biz? Azərbaycanı rədd edirdik. Amma belə bir fikir var ki, yüz neçə ildir Azərbaycanda onların sordusunu biz çıxartdıq ilk dəfə. Bu Azərbaycanın müstəqilliyinin qarantı oldu. Rəhim Qaziyev deyir ki, məsələn, mən çıxartmışam. Amma təbii ki, Elçi bəyin dövrünün... Nəticəsi nədir? Məsul. Nəticəsi 20% torpaqların itirilməlidir bu siyasətin. Mən müstəqiləm. Onun təsiri oldu mu? Əlbəttə. Rus ordusunun çıxmağının bizim torpaqların itməsində təsiri oldu. Əlbəttə, bilavasitə. Ümumiyyətlə qaytarılacaqdı Azərbaycanlara. Dəqiq, mən danışmışdım və Rus generalları bəli istinad, bəziləri Azərbaycanlar soruşurdu, bunlardan hələ baxdaşıdır ki, bəs siz kömək edəcəksiniz mi? Biz deyir, kömək edəcəyik, prezident mütəllif olan. Biz buradan çıxırıq Azərbaycandan və biz bu məsələni növdərimizə götürdük və Qarabağı qaytaracaq sizə birinci növbədə Xocalını. Bunu deyim, kim mənə daha təhmasib, işinməyiniz belə təhmasib? Təhmasib Novruzov? Hə. Ağdamlı. Ağdamlı, hə. Hə, var. O da. Şümayət xəyal. O da. Ona demir, soruşmaq olar, mənə istinad edər ki, Ne təbii ki soruşma olur, tanıyırım, təhmasibdən, təhmasibdən. O ağzında oldu, mənə danışdı. O hadisələri, o dövrün hadisələrini, o dedi ki, necə İstəqəmbərə zəng elədi. Dedi ki, toxunmuyuz Aziz Mütəbi, o danışıbdır, mən deyir, hər şey deyə bilmirəm. Məni gözləyiniz, mən gəlirəm. Təhmasib deyib İstəqəmbərə zəng edib danışıb. Sizin özünüzün elə bir danışıqlar var idi mi? O Rus ordusunun generalları ilə, yəni konkret sizə bir vəfə edilmişdi mi? Bir planınız var idi mi? Hörmət edən qüvvələr, birinci deyə yerə Rus hərbçiləri nəzərə tutur. Onlar könüllü mənə xidmət etməyə hazır idilər. Bilirsin niyə? Mənə etibar Rus milləti olan, mənə etibar, ya bu garantın, biz aparsın siz. Русского народа. Это знает Москва сегодня.
Azərbaycanın MDB-yə üzv olmasını siyasi karyerasının uğuru sayan Ayaz bəy, Azərbaycan ordusunun yaradılmasındakı rolundan danışarkən Rəhim Qaziyevin ünvanına sərt sözlər söylədi. 28 dekabrda mən həm kollegalarımla gəldik Minskiyə. Minskdə növbəti müşavirə, bir günlük müşavirə elan olmuşdur. Və orada çıxışımda mən məsələni Azərbaycan ordusu haqqında məsələni qurdum. Ki biz yaradan çıxdıq. Biz tələb edirik Azərbaycan milli ordusuna nə lazımdır, verəsiniz. Bizim payımızı xahiş edirik, bizə veririz. Bu qara qoşunlara aiddir. Dəniz donanmasına, hərbi donanmasına aiddir. Və hava bu belə. Mən bu sözlərdən sonra o ki gündəmə saldım bu məsələni, rahatlaşdım. Fevralın əvvəlində Qromov Boris Rusiyanın hərbi nazirinin birinci müavini, bir də Çernavin. Çernavin də hərbi əsir, hərbi donanmasının komandanı. İkisi də gəldilər, qoşdum bunlara cəbhəçiləri, oturduq, sərpaylıq elədi, siyahı tutduq, komissiyanı tərtib etdi. Dedim, gediniz uşaqlar, yoxlayız skladlarda, arsenallarda nə var, nə yox, nəzarətə götürürüz. Beləliklə, mən Azərbaycanı tərk edəndə Azərbaycan ordusu təmin olunmuşdu mənimlə, mənim əlimlə, mənim dilimlə. Hər şeyi almışdı. Zirehli texnika... Məsələn, Rəhim Qaziyev deyir, bizim heç nəyimiz yox idi, biz elə özümüz zorla aldıq. Qələt edir. Rəhim Qaziyev xahiş edən doğru adamlardır. Eks-prezident cəbhəyə hücumlardan, Əbülfəz Elçibəyin döyülməsindən, Rəhim Qaziyevlə Moskvadakı görüşlərindən və Rəhim Qaziyevin ona etdiyi etiraflardan da danışdı. O həmin günlərdə, o KGB dövründə cəbhəyə bir hücum oldu. Əbülfəz Elçibəyi döyüldü. O birisi, başa çıxın. O Rüfət Ağayev bayaq danışdığımız Mütrifin işləridir. O da onun işləri. O onun işləridir. Mən eşidərkən dedim ona, zəng elədim ki, sən dəli olmuşsan, sən nə danışsan. Moskvada KGB ilə məşğuldular. Bugün sabah Allah eləmiş, girişərlər bizə. Sən bu yeni demokratik qüvvələrə niyə sataşmışsan? Da niyə da yeyiləmi? Dərdi, burası bu şey. Ölkə prezidenti var, sən kimsən? Bu da Sabir Rüstəmxanlıya... Sabir Rüstəmxanlının başı yarmışdı. Bir dəftə gəzdi bu. Pavəskar. Rəhim Qaziyev müdafiə naziri olanda Moskvada sizinlə heç əlaqə saxladı mı? Saxladı. Nə? Saxladı, mən gördüm, dedim, ay başı bəlalı, nazir. Sən də gərdin, dikərdin, çıxdın bu zibilə. Moskvaya gələndə görüşdünüz orada? Görüşdüm. Nə maraqlıdır, nə müzakirə elədiniz? Görüşdü, bu hep, bilirsən, İndiyin özünə qədər də mənim təmiz olduğum, mən bunlara inanmırlar. Niyə inanmırsan? Mən sənin adımı çəkərəm, çəkinmədən deyərəm, öz fikrimi ifadə edəyərəm. Sən bunu niyə edirsən? Niyə girişdin sən bu məsələyə? Müntəlibi rədd elədiniz. Nə uddun sən? Nə uddular? Onda Rəhim Qaziyev da rol oldu. Əlbəttə, Rəhim Qaziyev bir dəfə mənə elə orada, Moskvada görüş zamanı dedi, mən kitab yazmışam, bu tarixdir. Mən istəyirəm ki, siz məndən eşidəsiniz bunu, başqasından yox. Mən Yeltsinə bunu demişəm. Tom Çisliyev Yeltsinə deyib ki, Mütəlibov səni şizofrenik adlandırır. O da qabaqdan yemeyən adama bunu sözü demək olar. Yox. Və beləliklə, Azərbaycanda alqışlı oldu hər şey. Yəni, Rəhim Qaziyev nə ilə fərəhlənir? Kimdir o Azərbaycan tarixində?
Yırtır özünü inandırmak istedik ki, onu çok sabır pisavlayın. Tam da koy. Ex-başnazir Pənah Hüseyni haqqında əsəbi danışan ex-prezident onun heç bir iş görmədiyini dedi. AXÇB iyi, indi də çıxır binalardan, kabinetlərdən. Valla, bu nə bərk bir şeydir bu. Kimi dindirirsə AXÇB-dən danışır. Yəni, bəlkə 27 ildir keçibindir, bir özünüzdən danışırız da. Pənah Hüseyni. Pənah Hüseyni kimdir ki? Kimdir Pənah Hüseyni? Başnazir olur. Elə başına, bana olubdur başına, neyini başnazir vəzifəsində, nə edib bu adam? Başım şükür, valla. Mənə pisliyi çatmıyor. Aparıcının 1993-cü il 4 iyun hadisələri ilə bağlı sualını cavablandıran Ayaz bəy, Araz Əlizadə ilə olan telefon danışımına toxundu. Mərhum Əbülfəz Elçibəy, Nemət Bənahlı və Rəhim Qazıyevin biz Ayaz Mütəllibovun gəlişinin qarşısını almaq üçün Heydər Əliyevi hakimiyyətə gətirdik demələrinə münasibət bildirdi. Bir gün mənə Araz Əlizadə zəng elədi Gəncədən, o ərəfədə. O hadisələr dövründə. Sən gələdi. Siz Bakıya gəlməlisiniz. Siz bura gəlməlisiniz. Gəncəyə. Niyə? Siz bura gəlib Bakıya getməlisiniz. Dedim, başın xarab olubdur sənin. Araz Əlizadə deyə. Adətən belə bir fikir hakimdir. Araz Əlizadə deyə. Adətən belə bir fikir hakimdir ki, Əbülfəz Elçibəy indi də o dövrün Nemət Pənahlı, Rəhim Qazıyev, Rəhmətlik bəyin də sağlığında Əbülfəz bəy, hamıdan soruşanda deyirdilər ki, onları günahlandıranda ki, Heydər Əliyevi gətirdiniz. Onlar deyirdi ki, Ayaz Mütəllibov gəlirdi. Biz Ayaz Mütəllibovun qarşısını almaq üçün Heydər Əliyevi gətirdik. Gətirdik, çox böyük önəri. Ona görə deyirəm, siz gəlirdinizmi? Həmin Araz Əlizadə demiş. Elə bir fikir var ya. Bu misalı çəkin, mən siz üçün onu dedim, lazımdır. Mən qeybət formasını bulmasam, istəmirəm. Ancaq bu həqiqətdir, mən dediyim de bir bayaq sizə ki, tanıtma gəldim. Ben belə ciddi olmaz, qeyri ciddilik yol verilməz. Müxalifətlə daim yaxşı münasibətdə olduğunu və zamanında AXÇB-nin qeydiyyata alınmasında olan rolundan danışan Ayaz bəy müxalifətdə heç bir dəyişiklik görmədiyini və inkişafın olmadığını dilə gətirdi. Azərbaycan. Məsələn, zaman-zaman özür istəyirəm. Mən həmişə söhbətlərdə, müsahibələrdə, həmişə deyirlər getdi Ayaz müəllimin yanına, Ayaz Mütəllibovla görüşdü, filan-filan. Mən həmişə deyirəm ki, siz elə Ayaz Mütəllibovla belə rahat görüşə bilirdinizsə. Mənim qapım açıq idi. Gəlirdilər. Ən çox gələn Rəhim Qazıyev. Başqa Elçibəylə də bir dəfə görüşdü, yələ prezident seçilməmişdən qabaq. Və bunlar bilirlər və xalq cəbhəsinin qeydiyyata alınmağının səbəbkarı mənim. Mən təklifimi vermişəm Gəzirova, Gəzirovdan Paleniçka, Paleniçka da məndən xahiş elədi, mən də qol çəkdim. 15 nəfər o tərəfdən, bir nəfər də mən. Bir balaca zərəfat elədim. Dedim, 15 bir bu mütənasiblik, bir balaca şübhəli gəlir. Siz o 15 nəfər, mən tək. Yəni, belə mənə gücüm var. Zərəfata saldı. Ancaq bu həqiqət olubdur, mən kontrolu saxlamışam. Cəbhəni əməşə. Misal üçün, xaricdən kimsə nəyəsə etmək istəsə, idi. Mən bir öz sözümü deməliydim, yəni düşman mövqeyində olmamışam. Sadəcə olaraq bunların da hələ təcrübəsi olacaq. Maraqlı bir şey dediniz, Paleniçko təklif edib cəbhənin qeydiyyatı alınmasını. Hələ. Bu cəbhənin yaradılmasında sizin rolunuz olmuyor ki? Cəbhənin yaradılmasında hələ. Yox. 89-cu ilin iyunun 6-sında. Ümumiyyətlə, müxalifəti izləyirsiniz mi? Müxalif partiyonun fəaliyyətindən tanışdığınız var mı? Yox. İzləmirsiniz. Dəyişikliyi mən görmürəm. Bu illər boyu dəyişikliyi olmamış. Elə həmin şeydir. Deyirsiniz,
haranı açırsan, oradan AXCP-nin eysi gəlir. Real partiyası haqqında suala cavab verən eks-prezident Soros fondu ilə bağlı önəmli məqama toxundu. Cavanlar da var, Real, bilmirəm, İlrar Məmmədov tanıyırsınız mı? Eşitmişəm, tanınma, tanış deyil, amma önce eşitmişəm. O, deyəsən, qarıqdı, Qarvard Universiteti. Yox, o Qarvard toxunmuyub. Moskvanı. Moskvanı qutarıb. Harvardı, bizim Bəxtiyar Hacıyev var, gənc, o qutarıb. Ha, belə mən eşitmişdik ki, güya Qarvardı qutarıb. O, sonrasından əməkdaşlıq edir. Bəli. Beynəlxalq təşkilatlarla yaxşı onun əməkdaşlığı olub, Avropa Birliyindən, Avropa Şurasından. Sonrası da bilirsiniz ki, nəyin şeyidir, müəllifidir. İnqilabların deyilsiniz. İnqilabların, bəli. Ruslar haqqında mənfi fikrini bölüşən eks-prezident müstəqillik şərtidir ifadəsini işlətdi və daha sonra Vəzirovla olan münasibətlərindən də danışdı. Hərdən bir telefonlaşırıq. Söhbətimiz olur. Hərdən bir deyəndə ad gününü, o mənim ad gününü təbrik edir, mən də onu təbrik edirəm. Vəzirov. Hə, bir-iki sözlə. O, komsomolçudur. Azərbaycana heç gəlib eləmdir, həqiqə. Necə gəlsin? Yəni, bir qadalar filan var ona, yoxsa elə var. Çünki o Rusiyada məncə yüksək vəzifədə işləyir. O, məndəndir, yazı. Mənlə xaşıq, əyəsək, neyin ki onun adı? Yaxaşıq, bilik, magilu magili. Mən də dedim, yesim minə bu vazmorrası, ya. Poprašu. Dediz mi? Kime? Ha. Kime? Rəhbərliyə. Deməmişim ki. Deməmişim. Mən hər halda Vəzirovun bura gəlməsinə qadağan olduğunu bilmirəm. Vəzirovun bura gəlməməsi müəyyən dərəcədə ziyan verir. Təbii ki. O, Qarabağlıdır. Niyə gəlməsin ki, təbii ki? Niyə gəlməsin? Niyə? Rus həmşəri anballarını əvəz etdi Bakıda. İşləməyə deyiz, gəlir. Bəli, bəli. Azərbaycanlar gedmir, dedim ki, 5-ci, 6-cı, 10-cu mərtəbəyə yük qaldırmağa qaldıranlar kim idi? Ruslar. Bu axmaq Jirinovski bir dəfə dedi ki, Rus, my budim, da, Ruski imperiya, kto skadal iz etich, yadınlaşır, Rus imperiyası belə yazdı, Rus imperiya. İmper xalqı, imperiyanı xalq. Belə yaşamaz, donuz kimi. Ən aciz millət Ruslar. Onların rəhbərlərinə məni idrat tuturam. Bəs də araq içdiniz. Hörmət edirik öz xalqımıza. Baxız, görür sizin qızlarınız nə ilə məşğuldur. Rus belə gəldi, Rus belə gəldi. İndi sual çıxır meydan. Mənim son zamanlar bu Rusiya faktoru belə-belə, Moskva faktoru belə gəldi, yenə də vırtatı, çöyürtatı. Rus-Moskva xofu var. Ancaq konkret nə, heç kim deyə bilmir bu xof nədən ibarətdir, nədən qorxursunuz? Bax, biz gələcəyimizi necədir? Müstəqilliyimiz şərti bir şeydir. Məndən inciyimiz qayış edir. Çünki indiki zamanada... Şərtidir bu deyiz. Hə. Bu əhvalatda, bu hadisələrdə müstəqil əldə edib saxlamaq çox müşkül məsələdir. Pis və yaxşı olmasından asılı olmayaraq tarix və tarixi yazanlar heç vaxt unudulmur. Tarixin həqiqətlərini unutturmağa çalışanlar anlamır ki, həqiqətin üzərinə örtdükləri örtük onların üzlərindəki maskalar kimi günün birində düşəcək. İnsanı yaşadan, irəli aparan arzulardır. Amma hər bir insanın qəlbinin dərinliyində bir tarixdə qalmaq arzusu da var. Tarixdə gözəl əməllərlə qalmaq arzusu ilə öz-özə yaxşı baxın.